Zabit müəllim, Əlbaba Məhmədov repertuarından bir mahnı. Sen mizacım ne? Tabiba eşki derdin def edemezsem mizacım ne? Beni bu dert öldürer billah el çeker ağacım ne? El ağacım derdime canan lebinden ihtiyacım var. El ağacım hasil eyle ey muallic ihtiyacım ne? Günüm hoşdur. Pelavsi fəqriyle seyri təcərrüdde günüm hoşdur. Şərafiyyət alır tac kənal pəşminə tacım nən. Tənuri sibhidə pənca keşi xurşuda meyl etməz. Yesə hər nan ucun hər kəs mənim qara sacım nə? Müqərrər ruzunu ruzi rəsəm verər daimə zikri. Dəni ilə minnətin çəkməm gər ölsəm acım nə? Yana yaman aman yaman aman aman yaraman aman yaman aman aman əldələdə yar yaraman dünyasıdır erenlerimi yaşasın dünya ümmetler dünyasıdır erenlerimi yaşasın sinesini tüfanlara gelenlerimi yaşasın sinesini tüfanlara gelenlerimi yaşasın gülü beşiğinde öz evinde yeşiğinde ne güzel.
öz evində yaşayın, insanların keşiyində duranlar imi yaşasın.